Nərminin əmsəsi dedi ki, ola bilər paltarını sizin qapıya atalar. Məhkəmə davam edir. Tovuzun Dondarqözü kəndində 10 yaşlı Nərmeyn Quliyevanı qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Xəbər verir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Dadaş İsmanovun sədrliyi ilə keçirilən keçən günkü iclasda müdafiə tərəfinin şahidləri dindirilib. İstintaq materiallarında göstərilib ki, İlkin Süleymanovun alt paltarında Nərmin Quliyeva'ya aid izlər aşkar olunub. İttim oğlan tərəf üzərində izlərin qaldığı iddia olunan alt paltarının İlkin Süleymanov həbs olunduqdan sonra alındığını bildirib. Bu epizodlarla bağlı bu gün məhkəmədə Tovuz bazarından paltar satışı ilə məşğul olan Müslüm Əliyev ifadə verib. Şahidin sözlərinə görə həqiqətən də İlkin Süleymanov həbsolunandan 2 gün sonra qardaşı Bəhrəs Süleymanov onun mağazasından paltar alıb. Yanvar ayının 7-sində Bakıdan qayıtmışdım. Səhər gün İlkinin qardaşı Bəhruz mağazaya gəlib İlkin üçün paltarlar verməyimi istədi. Dedi ki, İlkin polisdədir, paltarları ora aparacağam. Hətta paltarların ölçüsünü də yoxladıq ki, İlkinin nəyin, nə olar yoxsa yox. Bəhruz Süleymanov da eyni epizod üzrə ifadə verib. O da paltarının qardaşı həbs olunduqdan sonra alındığını deyib. Məhkəmədə kənd sakini Rüfət Əliyev də ifadə verib. Şahid deyib ki, Nərmin Quliyevanın məyidi tapılmamışdan əvvəl əmisi Arif Quliyev onlara gələrək Nərminin paltarlarını ya ayaqqabcsını onların qapısına atla biləcəyini bildirib. Nərminin məyidi tapılmasdan 3 gün əvvəl əmisi Arif bizə gəlib dedi ki, ola bilər Nərminin paltarlarını ya da ayaqqabcsını sizin qapiyə atarlar. Gözdə, qulaqda olun. Nə sətsələr, bizə xəbər verin. Şahid Nərminin paltarlarının kiminsə qabısına atılacağını ya öldürüldüyünü Arifin haradan bilməsi ilə bağlı sualların cavabını tapa bilmədiyini deyib. Prosesin davamında İlkin Süleymanovun bacı oğlu Niyaz Əminov ifadə verib. Şahidin sözlərinə görə Nərmin itkin olan müddətdə dayısı tərəfindən saxlanıldığı deyilən otaqda paltar geyinib. Həmin vaxt isə orada heç kim olmuyor. Dekabr ayının 15-ində Rayonatoya getmişdim. Həmin gün Nərminin saxlandığı deyilən otaqda kostyum geyinmişəm. Yanımda dostum var idi. O da şahiddir. Proses bu gün də davam etdiriləcək. <S -tração>